Bürcü, 8 sentyabr 2024-cü il. İşləri sonraya saxlamayın. Hər şeyi başa çatdırmaq üçün səbirli olmalısınız. Diqqətinizi xırda şeylərdən yayındırmamağa çalışın və hər şeyə yönəldin. Yaxın insanlar sizə güc və ilham verəcək. Real hərəkətlər və vaxtında məsləhətlərlə sizə kömək edəcəklər və bu müddətdə gördüyünüz işdən nə qədər həzz aldığınızı özünüz kəşf edəcəksiniz. Günortadan sonra əksər qoşlar əylənməyə ehtiyac duyacaqlar. Axşam dostlarla görüş üçün münasibdir. Bəlkə də sizə razılaşmağa dəyər maraqlı bir şey təklif olunacaq. Buğa bürcü 8 sentyabr 2024-cü il. Əvvəllər imkanlarınızdan kənar olan çətin işlərin öhdəsinə gəlmək üçün yaxşı gündür. Orijinal ideyalar ortaya çıxacaq və onlar planların həyata keçirilməsinə kömək edəcəklər. Tez hərəkət edə və başqalarını heyran edə biləcəksiniz. Sizin motivləriniz həmişə yaxınlarınız üçün aydın olmayacaq və çox güman ki, onlarda suallar yaradacaq. Onlara öz mövqeyinizi sakitcə izah edin. Bu, aranızda qarşılıqlı anlaşmanı yaxşılaşdıracaq. İşləri qaydasına salmaq və lazımsız şeylərdən qurtulmaq üçün doğru zamandır. Üstəlik bu təkcə əşyalara deyil, həm də düşüncələrə, rəftarlara və inanclara aiddir. Bir çox buğanı yaxın gələcəkdə yaxşılığa doğru dəyişikliklər gözləyir. Əkizlər bürcü 8 sentyabr 2024-cü il. Səhər uzun müddətdir. Gözlədiyiniz xoş xəbərlə başlayacaq. Bu, əhvalınızı yüksəldəcək və bütün gün sizə enerji verəcək. Təmizlik və digər adi ev işləri ilə məşğul olmağa dəyər. Hər şeyin öhdəsindən çox tez gələcəksiniz. Bir çox əkizlər xatırlamağa dəyər maraqlı fikirlərə sahib olacaqlar. Çox güman ki, tezliklə onları həyata keçirə biləcəksiniz. Günün ikinci yarısı ciddi söhbətlər üçün əlverişlidir. İşgüzar münasibətlərdən tutmuş şəxsi münasibətlərə qədər istənilən məsələləri müzakirə etmək mümkün olacaq. Sözlərinizi yaxşı seçə, heç kimi qınamadan, incitmədən, hətta xoşa gəlməz şeylərdən danışa biləcəksiniz. Xərçəng bürcü 8 sentyabr 2024-cü il. Səhər saatlarında planlaşdırılan işlər siyahısına daha bir neçə təcili bənd əlavə edilməli olduğunuzu görəcəksiniz. Hər şeyi həll edə biləcəksiniz. Ancaq gecikmədən hərəkətə keçməli olacaqsınız. Başqalarına kömək almaqdansa tək başına öhdəsindən gəlmək daha son olacaq. Onlar iştirak etməkdən çəkinməyəcəklər, lakin onlardan dəqiq nə tələb olduğunu dərhal anlaya bilməyəcəklər. Tədricən ehtiyacınız olan hər şeyi anlayacaqsınız və özünüzü daha sakit hiss edəcəksiniz. Ailəli xərçənglər üçün planları qohumları ilə müzakirə etmək nə yaxşı olardı. Əvvəlcə nə edəcəyinizi başa düşə biləcəksiniz. Şir bürcü 8 sentyabr 2024-cü il. Hətta ümidsiz görünən işlərin öhdəsindən gələ biləcəksiniz. Problemə gözlənilməz bucaqdan baxa və yenilikçi həll yolları tapa biləcəksiniz. Nailiyyətlər sizi sevindirəcək və ruhlandıracaq. Çox güman ki, tezliklə sizin üçün faydalı olacaq insanlarla təsadüfən tanış olacaqsınız. Əksər şirlər ən kiçik bir səy göstərmədən xoş təəssürat yarada biləcəklər. Günün ikinci yarısı səmimi söhbətlər və çətin məsələlərin müzakirəsi üçün idealdır. Əsəbləşməkdən və xırda şeylərə görə mübahisələrdən qaça biləcəksiniz. Bir-birinizi tez eşidəcək və anlayacaqsınız. Qız bürcü 8 sentyabr 2024-cü il. Gün sakit və ölçülü keçəcək. Ev işləri ilə məşğul olmaq, başladığınız işi başa çatdırmaq və xırda cari məsələləri həll etmək yaxşı olacaq. Heç bir şeydən narahat olmaq lazım deyil. Hər şey tam istədiyiniz kimi olacaq. Bugün tam işləmək üçün yaxşı gün deyil. Bir çox qız bürcü günortadan sonra alış-verişə getməyi üstün tutur. Eviniz üçün faydalı əşyalar, o cümlədən böyük və bahalı əşyalar ala bilərsiniz. Tərəzi bürcü 8 sentyabr 2024-cü il. Səhər xırda şeylərdən çox narahat olmağa meyilli olacaqsınız. Ona görə də bu zaman mühüm qərarlar verməkdən çəkinin. Dostlar sizi sevindirməyə və şənlənməyə çalışacaqlar. Ancaq ilk növbədə özünüzü normal vəziyyətə qaytarmaq üçün səyləriniz vacibdir. Günortadan sonra çoxlu uğurlu təsadüflər müşahidə edəcəksiniz. Daha əvvəl buraxılmış bəzi səhvləri düzəltmək mümkün olacaq. Bəzi tərəzlər üçün sevilən biri xoş sürpriz edəcək. Əqrəb bürcü 8 sentyabr 2024-cü il. Cəsarətli və irimiqyaslı layihələrə başlamaq üçün gün o qədər də uyğun deyil. Yığılmış ev işləri ilə asanlıqla məşğul ola, işləri qaydaya sala və lazımsız şeylərdən qurtula bilərsiniz. Eyni zamanda siz müsbət əhval-ruhiyyəyə köklənə biləcəksiniz. Əhəmiyyətli qələbələrin vaxtı hələ qarşıdadır. Sadəcə biraz gözləmək lazımdır. Günün ikinci yarısında əqrəblərin əksəriyyətini maraqlı görüşlər və xoş ünsiyyət gözləyir. Yeni tanışlıq mümkündür. Sizdə xoş təəssüratlar yaradacaqlar. Yaxınlarınız sizin üçün gözəl bir şey etməyə çalışacaqlar.
atan bürcü 8 sentyabr 2024-cü il. Öyrənmək və yeni biliklərə yiyələnmək üçün əla gündür. Diqqətli olacaqsınız və vacib detalları nəzərdən qaçırmayacaqsınız. Səhvlərdən qaçınmaq, çoxlu məlumatı tez xatırlamaq və qeyri-adi bacarıqları yiyələnmək mümkün olacaq. Bütün bunlar yaxın gələcəkdə mütləq sizin üçün faydalı olacaq. Bəzi ox atan bürcləri çoxdandır başa düşmədikləri vacib işlərin öhdəsindən gələ biləcəklər. Siz arzuladığınız məqsədə çata bilməyəcəksiniz, lakin ona doğru ciddi irəliləyiş əldə edə biləcəksiniz. Oğlaq bürcü 8 sentyabr 2024-cü il. Ev işləri əvvəlcə düşündüyünüzdən daha çox diqqət tələb edəcək. Ancaq hər şeyi etməyə və hər şeyin öhdəsindən uğurla gəlməyə vaxtınız olacaq. Bəzi oğlaqlar yaxınlarına vaxt ayırmalı və bir sıra məsələlərin həllində onlara kömək etməli olacaqlar. Beləliklə sizin üçün əziz olanları dəstəkləyə, aranızdakı əlaqəni gücləndirə və çoxlu təşəkkürlər ala biləcəksiniz. Dolça bürcü 8 sentyabr 2024-cü il. Gün narahatlıqlarla dolu olacaq, lakin bu sizi narahat etməyəcək. Həvəsiniz bütün planlaşdırdığınız işlərin öhdəsindən gəlməyə kömək edəcək. Hətta yaxınlarınıza da kömək edəcəksiniz. Təşəbbüs göstərin və təkliflər verin. Bu çox faydalı olacaq. Ətrafınızdakı insanlar ideyalarınızı bəyənəcəklər. Ailəli dolçalar yaşlı qohumlarla daha çox vaxt keçirməlidir. Ünsiyyət çoxlu müsbət emosiyalar gətirəcək və sizi düzgün düşüncələrə sövq edəcək. Balıqlar bürcü 8 sentyabr 2024-cü il. Siz vacib məsələləri özünüz həll etməkdə və onları başqalarına həvalə etməkdə eyni dərəcədə yaxşı olacaqsınız. Köməkçilər kifayət qədər çalışqan olacaqlar. Sizə yalnız göstərişlər vermək və nəzarət etmək lazımdır. Təşkilatçılıq bacarıqlarınız tam şəkildə ortaya çıxacaq. Bir sıra ciddi məsələləri həll etmək mümkün olacaq. Günün ikinci yarısı daha az hadisəli, lakin daha əyləncəli olacaq. Əksər balıqlar köhnə dostlarla ünsiyyətə vaxt tapmalıdırlar. Romantik görüş də yaxşı keçəcək və sizə çoxlu parlaq təəssüratlar bəxş edəcək.